Məclisimizdə Bakı Press saytının baş redaktoru Şəfəq xanım Ağacan əyləşib. Sözü Şəfəq xanıma verirəm. Buyurun Şəfəq xanım, meydan sizindir, söz sizindir. Çox sağ olun. Burada olan bütün həmkarlarımı, dostlarımı təbrik edirəm. Baku Press saytının redaktoru olmaqdan əvvəl mən özümü bir filolog kimi, filolog elmlər namizədi kimi təqdim edeyim. Yəni, aşıq şeiri olmasaydı, Azərbaycan ədəbiyyatı olmazdı. Aşıq olmasaydı, Azərbaycan ədəbiyyatı yaranmazdı, folklorumuz olmazdı. Yəni, mən fəxr edirəm ki, doğrudan da təkrar olmasın. Mən azərbaycanlıyam və ədəbiyyatçıyam. Ona görə ədəbiyyatçıyam ki, bugün Azərbaycan ədəbiyyatında birinci yeri aşıq şeiridir. Kim aşığı anlamırsa, kim aşıq şeirini duymursa, aşıq musiqisini anlamırsa o azərbaycanlı deyil. Onun damarında Azərbaycan, mən buna şübhə eləyirəm. Və Namiq bəyi bir aşıq olaraq təbrik eləyirəm. Gün o gün olsun ki, Allah mənə də ömür versin, Namiq bəyə də ömür versin. Onun 50 illik, 60 illik, 100 illik yübleylərində iştirak eləyim və ən əsası, Namiq bəy sağlam, mənalı və öz sazı sinəsində həmişə uca zirvələrdə olsun və sonda öz şeirimlə bitirmək istəyirəm çıxışımı. Mən bir daha bu dünyaya gəlmərəm. Gəlsəm əgər, gəlməyim də bilinməz. Həyat nədir, ölüm nədir bilmərəm. Bilsəm əgər, bilməyim də bilinməz. Dünya elə adiləşib gözümdə. Köhnə olub, adi olub sözümdə. Bir mənasız kölgə gəzər üzümdə. Ağlamağım, gülməyim də bilinməz. Gündə 100 yol, 100 yarım çıx nəğmə ölür dilimdə. Axtarsan, hey, köz taparsan külümdən. Ürəyimin 100 dərdi var öləndə, hansı dərddən ölməyim də bilinməz. Arzu edirəm bu məclisdə olanlar və Namiq bəy başda olmaqla hər kəsin dərdi içində qalmasın. Yəni, dərdsiz yaşasın bu dünyada. Problemimiz olsun, nə qədər yaşayırıq problem var, amma dərdimiz olmasın. Uzun ömür can sağlığı. Çox sağ ol, dəyərli ziyalımız, eşq olsun sizə.